Mədəniyyət kanalının səhər çağının növbəti bir dəyərli qonağı ilə söhbətimiz davam edəcək. Bəli, biz musiqimizdən danışacağıq. Bəstəkarlar İttifaqının sədri, UNESCO-nun sülh artisti, Azərbaycan Respublikasının xalq artisti professor Firəngiz xanım Əlizadə ilə birgə. Xoş gəlmisiniz Firəngiz xanım. Təbrik edirik bu gözəl gün münasibəti ilə sizi. Gəlin mikrofonumuzu da götürək ki, səsimizi bütün hamı eşitsin. Mən də sizi təbrik edirəm. Çox gözəl gündür. Sanki təbiət də bizə qoşulur və gözəl günəşli bir gündür. Musiqiçilər, mən zənn edirəm bütün mədəniyyət nümayəndələri bu ili çox gözəl keçirir. Ona görə ki, bu il çox əlamətdar bir hadisə ilə başladı bizim üçün. Birinci, möhtərəm cənab prezident bu ili Nəsimi ili elan etdi. Bu bizim üçün çox böyük bir belə ilham mənbəyidir. İkinci, bilirsiniz, 1 mart tarixində çox gözəl görüş keçirildi və burada bütün mədəniyyət nümayəndələri öz ürək sözlərini deyə bildi, prezidentimizə çatdıra bildi və o çox böyük belə səbirlə, təmkinlə bizim hamımıza qulaq asdı və orada dərhal bu məsələlərin çoxları demək olar ki, həll olundu və biz çox minnətdarıq ki, bizim bəstəkarlarımıza evlər ayrıldı, biz maliyyə dəstək aldıq prezidentdən, fəxri adlar verildi və bunlar hamısı bizim üçün doğrudan da çox böyük bir dəstəkdir, töhfədir və mən inanıram ki, bəstəkarlar və musiqişünaslar bunları dəyərləndirəcəklər və daha da böyük həzmlə çalışacaqlar. Bəli, bu görüşdən sonra yeni bir mərhələ başladı. Bəli, yaradıcı insanlar üçün yeni bir mərhələ başladı, yeni bir inkişaf dövrü başladı və bu inkişaf da deyim sizə ki, qısa bir müddət ərzində çox da böyük sürətlə inkişaf eləməyə başladı və təbii ki, bu işdə də Bəstəkarlar İttifaqında əvəzsiz fəaliyyəti var və xüsusilə sizin də fəaliyyətiniz var və bu sahədə də biz istərdik ki, gənclərimizə müstəqilliyin əldə etdiyi uğurlarından və bu müstəqilliyimizin Azərbaycan musiqisində bəstəkarlıq janrında nə kimi uğurlar əldə etmişik. Bax, bu barədə danışaq. Bilirsiniz, bu il doğrudan da bizim hamımız üçün çox uğurlu bir il oldu. Ona görə ki, bir tərəfdən bizim gənc bəstəkarlarımız çox fəallaşdı. Biz onların hamısını bir belə nöqtəyə ödəklədi. Dedik ki, Nəsimi çox gözəl bir mövzudur. Burada müxtəlif janrlarda əsərlər ola bilər. Simfonik əsərlər ola bilər, oratoriyalar ola bilər, səhnə əsərləri ola bilər və bizim klassik bəstəkarlarımızın əsərlərini tezəldəndən səhnəyə gətirmək, onları bərpa etmək, onlara daha da belə diqqətlə yanaşmaq. Misal üçün, bəlkə çox belə təəccüblü səslənəcək, bəzi gözəl əsərlər heç nəşr olunmamışdı bizim müstəqillik dövrümüzdə. Onların hamısını biz bərpa etdik, yeni sistemdə hamısını nəşr etdik və bunlar hamısı sanki belə böyük bir xəzinəni tezəldən gündəmə gətirdi. Və gənc bəstəkarlar Nəsimi mövzulə çox maraqlandılar, çox gözəl əsərlər yaratdılar və biz hamımız bu yaxınlarda elə Almaniyadan qayıtmışıq. Belə şey olmamışdı, Bəstəkarlar İttifaqının 85 illik tarixindəki böyük belə qrup Almaniyada, Berlin şəhərində dalbadal 3 konsert versin, özdə hamısı Nəsimi günləri. Almaniyada doğrudan da Nəsimi küləyi əsdi, cəryanı oldu və insanlar bu konsertlərə çox böyük həvəslə qatıldılar. Türk diasporu üçüncü konserti bizdən rica etdi, onların ricası ilə biz üçüncü konsert keçirdik və bizim gənc bəstəkarlarımız özlərini çox yüksək səviyyədə orada təqdim edə bildilər. Bizim ifaçılarımız da, bizim rəqqaslarımız da orada doğrudan da bilirsiniz, Avropadan geri qalmayan bir keyfiyyət göstərdilər. Bu mənim üçün, mən zənn edirəm ki, artıq bizim musiqimizdə, bizim mədəniyyətimizdə kəmiyyət keyfiyyətə keçməlidir. Və biz bu keyfiyyəti Almaniyada göstərə bildik. Bilirsiniz, Almaniya hər şeyi qəbul etmir. Bu demək olar ki, müasir musiqinin mərkəzidir və orada 3 konsert verməyə dalbadal və müxtəlif proqramlarla bu çox çətin bir işdir. Amma biz bunun ötəsindən gəldik. İndi isə biz böyük bir tədbirə hazırlaşırıq. Oktyabrın 25-də bizim böyük festivalımız başlayır. Demək olar ki, 2013-cü ildən
bu günə qədər yazılan əsərlər hamısı bizim dinləyicilərə, qonaqlarımıza təqdim olunacaq. Çox gözəl. Frenk xan, biz söhbətimizi davam edəcəyik. Biz Azərbaycan musiqisindən danışırıq, ifaçılıq məktəbimizdən danışacaq, amma kiçik bir musiqi fasiləsindən sonra. Xanımla yanaşı, biz də Elnurla öz emosiyalarımızı gizlədə bilmədik. Bakımızı birgə vəsf elədik. Bəli, Azərbaycan bəstəkarlarının, Tofiq Quliyevin, Rauf Hacıyevin, Cangir Cangirovun, Səid Rüstəmovun və s. və ilaxır bütün bəstəkarlarımızın demək olar ki, yaradıcılığında, Rəngiz Qaməzadənin yaradıcılığında Azərbaycan, onun gözəllikləri, Bakımız çox gözəl öz əksini tapmışdır. Və çox gözəl haldır ki, bugün Azərbaycan şəxsiyyətləri, Azərbaycanın ədəbiyyat, incəsənət xadimləri, Azərbaycanın
gözəllikləri bugünkü gənc nəslində yaradıcılığında öz əksini tapır. Bax, elə bu yaxınlarda Nəsimi ilə bağlı, Nəsimi illi ilə bağlı sizin keçirdiyiniz müsabiqədə də Firəngiz xanım, elə gənc bəstəkarların potensialı, yaradıcı potensialı üzə çıxdı. Bəli, tamamilə doğru söylüyorsunuz. Biz çox maraqlandıq gənc bəstəkarlar, o çox belə dərin fəlsəfi düşüncələri dərk edə bilirlərmi? Onlar onları necə bugün interpretasiya edəcəklər, musiqidə necə onu təcəssüm edəcəklər. Və çox gözəl əsərlər onlar sərgilədilər. Biz müsabiqə keçirdik, orada bizim üzvlərimizdir, iştirak etdilər. Gənc bəstəkarlar, hələ bizim üzvlərimiz olmayanlar, hətta tələbələr də bəstəkarlıq deməli, fakültəsinin, bəli, bəli, onlar da iştirak etdilər. Və burada biz təkcə bəstəkarları yox, ifaçıları da, gənc ifaçıları da burada gördü. Ona görə ki, bilirsiniz, bu əsərləri ifa etmək o qədər də asan deyil. Bir var ki, bu ənənələr yavaş-yavaş bizə gəlir çatır, bu Aygün xanım kimi, yəni bu əsərləri biz dəfələrcə eşitmişik. Bir də var ki, sən ilk dəfə o əsəri təqdim edəsən. Bu çox çətin bir işdir. Və biz burada gördük ki, çox gözəl vəhdət yaranıb bəstəkarlar və ifaçılar arasında. Doğrudan da müsiflər heyətində mən sədr idim. Fərhad müəllim bizə çox gözəl Bakı Musiqi Akademiyasında şərait yaratdı, biz onlara qulaq astıq və birinci, ikinci və üçüncü yerləri bölüşdürdü və bunlar hamısı gənc bəstəkardılar. Bundan başqa onu da söyləmək istəyirəm ki, bizim Berlində və müxtəlif ölkələrdə olan konsertlərdə daha çox yavaş-yavaş gənclər iştirak edirlər və bu çox gözəl aldı. Ona görə ki, müasir musiqini ifa etmək təkcə belə püxtələşmiş xalq artistlərin peşəsi olmamalıdır. Gənc ifaçılar da yavaş-yavaş bu musiqiyə yaxınlaşmalıdırlar. Bəli, bu Nəsimi festivalından danışdıq. Nəsimi festivalı çərçivəsində ən önəmli məqamlardan biri də buydu ki, Nəsiminin qəzəllərinə fərdi şəkildə müraciət edərək ayrı-ayrılıqda və Nəsiminin təkrar olunma qəzəlləri, yəni bir ifaçı bir qəzəli seçirsə, digər ifaçılar mütləqdir ki, digər qəzəllərə müraciət etməli idi və bu da həm də Nəsimi irsinin tanıdılması, yaşanması yolunda atılan çox gözəl addımlardan biridir və əmin o istedadlı gənclər bizim studiyamızın qonağı olmuşlar, biz onları tamaşaçılara təqdim etdik və Firəngiz xanım, bizim məqsədimiz bilirsiniz nədir? Mədəniyyət kanalı olaraq və səhər çağı proqramı olaraq biz istəyirik ki, gənc istedadlarımızı dəvət edək, gənc istedadlarımızı tamaşaçılara təqdim eləyək, onların bacarığını nümayiş etdirək və çox sağ olun ki, bugün müstəqillik günündə bizimlə bərabər oldunuz və Azərbaycanımız müstəqil əldə etdiyi gündən bu yana bəstəkarlıq sahəsində olan inkişafdan danışdıq, gənclərimizin marağından danışdıq, dövlət qayğısından danışdıq və təbii ki, buna görə sizə də təşəkkürümüzü bildirmək istəyirik ki, siz də daim gənclərə, sizin ittifaqın üzvləri olan gənclərə, gənc bəstəkarlara dəstəksiniz. Dövlət sizə dəstəkdir və bununla da Azərbaycan musiqisi, Azərbaycan bəstəkarlıq məktəbi şərəfli bir həyat yaşayır. Bayramınız mübarək olsun. Təşəkkür edirəm gözəl sözlərinizə görə. Doğrudan da ulu öndərimiz çox gözəl söz demişdi. Bizim mədəniyyətimiz bütün dünyada bizi tanıdacaq və bu gözəl funksiyanı təkcə biz yox, bizim gənclərimiz də çox gözəl bu günləri həyatda göstərir.